bütün YouTuberlar işığın açısını düzəltməyə çalışırkən mən tüstüsünün üzümə gəlməməsinə çalışırdım ki, o kadrı necə alındırım ki, həm mən sizə yaxın olum, bir tərəfdən bunlar da çıxsın, arxa fon kimi qəşəng olsunlar, həm də tüstü də üzümə gəlməsin. Mən bugün qız-qıza söhbət tərzində pillow talk dediyimiz əslində bir tipdə video çəkmək istəyirəm. Cavablandıracağım öz baxış açımdan. Təbii ki, bu yeganə həll yolu ya da yeganə doğru olan baxış açısı çözüm deyil. Amma videonun altında sizlər də fikrinizi yaza bilərsiniz, müzakirə edə bilərik. Bu tip videolarda mən izləyəndə daha çox sevdiyim nədir? Sırf sən o situasiyada hal-hazırda olmaya bilərsən. Ya bəlkə keçmişdə olmuşsan, ya da gələcəkdə olacaqsan, ya da heç olmayacaqsan, amma başqa birisi o situasiyada olanda ona empati sağlaya biləcəksən. Aşağıda yorumlarda kimsə öz fikrini, təcrübəsini paylaşanda o oradan yenə də məncə təcrübə qazanmış olur. Gəlin başlayaq. İlk sualımız. Son zamanlarda həyat çox sürətli keçmir. Deməli, həyatın sürəti, əslində bunun bilimsel açıqlaması da var. Bir də bizim necə deyək, yaşam süreci boyunca, yəni teorik olaraq ispatlamadığımız, sadəcə hiss etdiyimiz emosional açıqlaması da var. Müddət əvvəl teorik açıqlamasını verən bir bilimsel video izləmişdim. Orada da deyirdi ki, bəs bizim həqiqətən də uşaq vaxtlarında keçirdiyimiz zamanlar sanki daha geniş zaman algısı kimi gəlir bizə. Amma müəyyən bir yaşdan sonra, özellikle 23-24 yaşından sonra keçirdiyimiz zaman anlayışı ise daha sürətli keçirmiş kimi, eyni zaman dilində bizim üçün daha sürətli keçirmiş kimi gəlir. Təbii ki, mən də elə hiss etmişəm. Amma bu niyə belədir? Zaman sürətli keçməsi yaxşı bir şeydirmi, pis bir şeydirmi? İndi mən öz baxış açımdan deyəcəm. Əslində çox vaxt belə bir anlayış var ki, zaman niyə hızlı keçsin, uşaq vaxtı nə yaxşı idi, tutaq ki, yavaş keçirdi vaxt və bizim hər şeyə vaxtımız var idi, indi çatdırmırıq və yaxud da həyatımızdan, ömrümüzdən günlər gedir. Mən amma fərqli düşünürəm, fərqli hiss edirəm. Bunun səbəbi də nədir? Bəlkə də sırf öz uşaqlığımla bağlaya bilərəm, amma mən düşünürəm ki, sırf bizim yaşadığımız olan uşaqların çoxsunda belə bir dönəm olub ki, mən uşaq vaxtı çox xəyalpərəst bir uşaq idim. Yəni arzularım və eləmək istədiyim şeylər çox idi. Və bu təbii ki, hər kəsdə elədir. Yəni hər bir uşağın çoxlu arzuları var. Mənim üçün isə hər dəfə sanki arzum, xəyalım olanda ya onun qarşısına bir maddi, bir tutaq ki də şey gəlir, çıxır. Sədd gəlib çıxır. Ya da ki, zamanlama olaraq yanlışdır. Yəni hələ tutaq ki, mən bu xəyalı gerçəkləşdirmək üçün mənə şərt qoyulur ki, universitetə girməlisən və yaxud da tutaq ki, filan yaşına gəlməlisən və s. və s. Açığı ona görə də mən o uşaq vaxtı o istədiyim bir çox şey var ki, onları eləmək istəyirdim. Onları gerçəkləşdirmək mənim üçün gözləməliydim deyənə. Bu mənim üçün səbir eləməlisən, gözləməlisən. Zaman həqiqətən də uzun çəkirdi, uzun keçirdi, okey, uşaqlığımızda. Amma bu mənim üçün çox da yaxşı bir şey deyil. Hal-hazırda məsələn, hal-hazırki yaşımda mən istədiyim bir şeyi, əgər mənim eləyə biləcəyim potensialdadırsa, yəni absurd bir, yəni gerçəkliyə yaxındırsa, absurd bir isək deyilsə, çox tez bir zamanda onu gerçəkləşdirə bilirəm. Maksimum özümü sınayıram, okey, alınmırsa onu davam etmirəm. Amma uşaq vaxtı bu mənim üçün çox əl çatmaz idi. Mənim xarakterimdə özəlliklə dediyim kimi xəyalpərəst olduğum üçün mən bunu etmək istəyirdim və onu edənə qədər ki, o zaman dilimini gözləmək mənim üçün çox çətin idi. Ona görə də bəli, uşaq vaxtı mənim üçün zaman gec keçirdi, amma mən ondansa indiki kimi keçməsini tərcih edərəm. Çünki indi ağlımda olanları yoxlaya bilirəm. Yəni
yoxlayıram, alındı mı, alınmadı mı, alınsa da devam etdirib gerçəkləşdirə bilirəm. Ona görə bu mənim üçün sorun deyil. Bəlkə də bu baxış açısından baxsaq, əgər belə ortaq bir keçmiş yaşadığımız bir ehtimal varsa, yəni aramızda bu türlü uşaqlıq keçirmiş varsa, onun üçün əslində bu zamanın hızlı olması, yəni daha yaxşı bir şey kimi gələcək. Hızlı niyə hızlıdır? Çünki sən istədiyini tez eləyə bilirsən, tez başlaya bilirsən, gözləməli deyilsən, kimdənsə onay almalı deyilsən, kiminsə doğru zaman, sənin üçün qoyduğu doğru zaman dilimini gözləməli deyilsən. Yəni bu sənin əlindədir deyə bəlkə də sənə hızlı gəlir və bəlkə də bu pis bir şey deyil əslində. Növbəti sualımız: həyatdan necə keyif almaq olar? Həyatdan necə keyif alırsan və yaxud da? Həyatdan necə keyif alırsan? Hamımız çox çətin dönəmlər yaşayanda elə bilirik ki, bu ancaq bizim başımıza gəlir. Yəni, okey, başqa hamıda da çətin şeylər olur, amma mənimki ən çətindir. Mən necə də çətin şeylər aşmışam. Amma hər kəsin həyat hekayəsini dinləyəndə görürsən ki, nəysə bir çətinliyi mütləq ki var. Hətta çətinliyi olmayıb, tutaq ki, el bebək, gül bebək, böyüyən, müəyyən şeylərə nail olan insanlarda belə, uşaqlarda belə, yəni onlar artıq yetişkin olanda belə, mən bunu təcrübə etmişəm. Deməli, bir insan var idi və o valideyn idi. Məsələn, biz deyirik, uşaqlıq travmalarımızdan dərs çıxaraq və öz uşaqlarımıza bunu yaşatmayaq və s. bu kimi. Yəni, olğun, bilinçli bir valideyn idi və bu bilinclə öz övladlarına, məsələn, atıram, universitet oxumaq istəmirəm deyəndə, okey, oxumaq istəmirsən, get özünə uyğun bir alanı tap falan. Bu tərzdə yanaşan bir valideyn idi və bu valideynin uşağı artıq biraz böyümüşdü. Hardasa məndən uşaq 2-3 yaş böyük ya da eyni yaşda ola bilər hətta. Və bu uşaq həmin dönəmdə başarısızlıqlar yaşayırdı, işlə qəbul olmaqla bağlı falan və suçladığı insan valideyni idi. Niyə? Sən mənə hər şeyə okey deyəndə, yəni ki, tutaq ki, mən istəməyəndə falan şey etməyi, sən mənə tamam, necə istəyirsənsə elə etməlisən. Yəni əslində el bebək, gül bebək böyüdülübdür, amma o da o çətinliklər, yəni sınırlar qoyulmadığı üçün böyüyəndə bəlkə də özünü hələ də uşaq kimi aparmağa davam edir. Bəlkə də o özü də bəlkə də heç yaxşı deyil. Yəni ki, demək istədiyim, hamımızın, hətta o bizə həyatı rahat əldə edilmiş kimi görünən insanların da o çətinlikləri var. Bəlkə biri keçmişdə yaşayıb, tutaq ki, bəlkə biri indi yaşayır, çünki keçmişdə çətinlik yaşanır. O demək deyil ki, hər yaxşı şey üçün çətinlik çəkməlisən. Xeyr, bu belə deyil. Amma bir gerçəklik də var ki, adətən çətinlikləri aşmısansa, çox yaxşı özəlliklər qazanırsan. Təbii ki, çox yaxşı özəlliklər qazanırsansa da həyatına yaxşı şeyləri çəkirsən. Daha üst səviyyə, daha üst pilləyə keçmiş olursan. Bəs biz həyatdan necə zövq alırıq? Tutaq ki, yəni ki, bu pis olaylar olur. Birinci növbədə qiyaslanmırsan. Yəni, oturub qiyaslanmırsan ki, ancaq mənim başıma gəlir. Niyə? Mən daha çox acı çəkirəm və s. Başa düşürsən ki, hamıda çətinliklər olur və hərə fərqli cür aşır. Bunu biləndən sonra həyatdan keyif almaq üçün özünün bir əslində səbəbi olmalıdır. Bu əslində deyirək, yaşamsal sancı, yaşam nədənini tapmaq sancısı, nə bilim, niyə yaşayıram, amacım nədir, belə bir varoluşsal sancı deyə bir şey var. Bu hardasa 23, 24, 22 yaşlarda məncə hamıda olan bir şeydir. Düşünürsən ki, yəni nəysə bir belə olağanüstü bir şey olmalıdır ki, o amac. Mən o amacın uğruna yaşamalıyam. Onda mənim həyatım anlamlı olur və mən onda həyatdan keyif alacağam. Xeyr, əslində belə deyil. Əslində sən sadəcə yaşamalısan. Yəni hər hansısa bir hədəfin olduğu üçün yox, hər hansısa bir yerə ulaşacağın üçün yox. Amaclar yaşadıqca sanki
özü tanıyırsan axı artıq nədən xoşun gəlir. Sənin xoşuna gələn şeylərin içində artıq amaclar yaranmağa başlayır. Çünki amaclar adətən sənin yeteneklərinlə bağlı olur. Məsələn, əgər sən sıfır atramda, yəni heç rəqs etməyi sevmirsən və sıfır rəqs etmək qabiliyyətin var və sən tutaq ki, özünə hədəf qoyursan ki, mən gedəcəm Somalidəki uşaqlar üçün rəqs müəllimi olacağam və onlara rəqs öyrədəcəm. Amacımı gerçəkləşdirəcəm, onda xoşbəxt olacağam, onda həyatdan keyif alacağam, nəsə bir anlam olacaq. Bu belə deyil. Adətən mən elə düşünürəm ki, özümdən təcrübə etmişəm ki, sənin zaten doğuşdan səninlə olan yeteneklərin var ha, hansı ki kəşf edirsən yaşadıqca. Biraz elə bir ürəyin yönəlir o tərəfə. Şans verirsən, görürsən ki, hə, bunu bacarırmış. O yeteneklərin başqalarının həyatlarına toxunur. Yəni əgər sənin amac dediyin şey tutaq ki, başqalarının həyatına toxunmaqdırsa, başqalarına tutaq ki, kömək olmaq, yardım etmək, bu sənin varoluşsal sancını azdır, dindirir də. Yəni dünyada var olma səbəbini sanki şey göstərir ki, hak edirsənmiş kimi. Əgər bu cür düşünürsənsə, məsələn, bu sənin doğuşdan olan bir yeteneğin olmalı. Yəni üzərində təbii ki, digər yönlərini gelişdir, istədiyin dili öyrən, istədiyin fərqli şeyləri yoxla, amma içində olan o özəlliyin adətən sənin yaşam amacına xidmət edir və amacın dediyim də əslində, yəni ona görə zaten həyatı yaşamaq, keyif almaq asandır ki, o zaten sənin içində var. Sən gəlib əlavə öyrənib, sonra həyatına amacını çatmaq üçün, keyif almaq üçün ekstra çaba sərf etməli deyilsən. Zaten içində var. O cür olursansa, o cür olduğun üçün bir də görsən ki, kimisə etkiləmiş olursan həyatını. Bir də görsən ki, kiməsə motivasiya olmuş olursan. Bir də görsən kimisə ürəyinə toxunursan, onun o an yönləndirmiş olursan. Özünün içində olduğu kimi olursan, onu eşidirsən, özünü gerçəkləşdirirsən, bu qədər. Ona görə də əslində həyatdan keyif almaq bu qədər asandır. Çünki o səndən zaten doğuşdan gələn bir amac, yaşamda nə istədiyini bilmə kimi bir yeteneğin var. Sadəcə onu tapmalısan. Belə, ailəmiz nə vaxt bizi bir birey olaraq qəbul edəcək, yəni ki, bir şəxsiyyət olaraq qəbul edəcək adətən. Bu adətən məncə 18 yaşından balaca olan uşaqların əgər biraz daha çətin ailə ortamında böyüyürsə, onların maraqlandığı, çözmək istədiyi bir sualdır. Belə bir şey. Bəzən bunun klassik cavablarını görürəm. Məsələn, deyirlər ki, 18 yaşın olacaq və sən artıq öz maddi özgürlüyün, təbii ki 18 yaşı olmadan da maddi özgürlüyün ola bilər. Çünki sən dərs verə bilərsən, özünün bacardığın yönlərdə rəqs dərsi verə bilərsən, özündən balaca uşaqlara, tutaq ki, dil öyrədə bilərsən və s. və s. Yəni, bir sürü şəkildə sən maddi özgürlüyü əslində qazana bilərsən. Amma belə bir şey var da, məncə bu tam da maddi özgürlüklə bağlı deyil. Okay. Maddi özgürlüklə niyə bağlı ola bilər? Yəni sən artıq tutaq ki, belə deyək, öz istəklərini deyirsən, valideynlər bununla razılaşmadı. Razılaşmadısa sən onlardan təbii ki, razılaşmayacaqsa cəzalandırma yöntəmi olaraq nə edəcəklər? Sənin ehtiyacların, istəklərin nədirsə, onları məhdudlaşdırmağa çalışacaqlar, sənin əlindən almağa çalışacaqlar. Bu durumda, yəni adətən sən gedəcəksən, tamam yaxşı, sizin dediyiniz kimi olsun və sən özünü ciddiyə almağına yəni qarşı çıxdığında sanki kabulləndin onların fikrini. Çünki niyə axı yaşamda qalmalısan? Onların verdiyi yeməyə, suya, evə və s. ihtiyacın var. Təbii ki, bu mövzuda maddi güc sənin təməl ehtiyaclarını qarşılamaq üçün sənə şey olacaq, tutaq ki, kömək olacaqdır. Yəni, belə düşünsək. Amma məncə maddi özgürlükdən də üst bir şey var. O, məncə, sevgiyə olan inamını itirməməkdir. Qəlbə gələ bilər, yəni, təsəvvür rasional şeylərdən danışırıq və sən birdən-birə
şey eşitirsən də, yəni emosional bir cavab. Mən düşünürəm ki, bir-birinə əsəbləşəndə, həmçinin ailə üzvlərində bir-birinə əsəbləşəndə, hətta o qədər böyük situasiyalar ola bilər də, yəni bu situasiyalarda əsəbləşirsən, hətta sevginin olmadığını, qarşılıqsız sevginin olmadığını, hər kəsin bir-birindən bir şey qarşılığında həyatında saxladığını insan o qədər, yəni ən bəsit o ağlımıza gəlir. Buna bax, tutaq ki, heç sevinmiş məni, heç necə olar adam öz ailə üzvünə, bacısına, qardaşına, övladına, qızına, oğluna belə davranar heç. Bu necə sevgi, nəsərsə belə gəlir ağlımıza. Amma adətən də mən bunu ümumiyyətlə birinci dərəcə ailə üzvlərinə aid edirəm. Sən sevgiyə inancını itirməsən, öfkə dolu olmayacaqsan. Sən bir var ki, okey, özünə məqsədlər, hədəflər qoydun. Tutaq ki, görürsən ki, uyuşmur da nəsə bir fikrin, sənin ideyan, istəyin ailə üzvlüyündən və ona izah eləməyə çalışırsan, sübut eləməyə çalışırsan və s. Və təbii ki, burada bir yol çizirsən özünə ki, mən bunu eləyim, göstərim, bax görün, mən bunu eləyəcəm, bacaracağam və s. Okey, bu yolda ilərləyirsən. Bu yol asla öfkə içərməməlidir. Əgər öfkə içərərsə, sənin o yola qoyduğun enerjini də kirlətmiş olur. Bəlkə gedib çatacaqsan hədəfinə və artıq hazırsan, göstərməyi istəyirsən hamıya ki, bax mən bacardım, artıq sən inanmalısan, o sübut eləyirəm ki sənə, mənə artıq sən hörmət qoymalısan, artıq mənim istəklərimi ciddiyə almalısan, mənim ehtiyacım yoxdur sənin dəstəyinə, bax mən özüm tək bacarım və s. və s. və s. Bu şəkildə olduğu zaman bir müddətdən sonra çatdığın o hədəf və yaxud da amac sənin gözündən düşə bilər. Çünki sən artıq o döngünü bitirəndə, hamıya onu göstərib sübut eləyəndən sonra sanki bir dönəmin kapanması olur. Və bu dönəmin kapanmasından sonra davam etdirməlisən axı əslində bu yolu. Enerjini kirlətdiyin üçün, öfkə ilə qalxdığın üçün, türklərin sözü var sən boş-boşuna öz hədəfindən də ola bilərsən, arzundan da ola bilərsən. Bəlkə çox yaxşı həkim olmaq istəyirdin. Amma sübut eləmək üçün ki, yox, mən bacararam, mən yaxşı həkim olaram, gedirsən, yüksək bal yığırsan və s. və s. Sonra hər kəsə göstərirsən, sübut edirsən. Amma o yolu öfkə ilə getdiyin üçün artıq sən o yola qarşı bir, tutaq ki, uzaqlaşma istəyi yaranır və yaxud da sən artıq cazibədar gəlmir də o hədəfin, o amacın. Və buna necə sevgini daxil edə bilərsən məncə? Hədəfinə doğru özünün əlinin altında olan yetenəklərlə, materiallarla, mənbələrlə nə edə bilirsənsə etsən, zaten mən inanıram ki, o cövhər var içində insanın, Tanrı onu həmişə dəstəkləyir və səni gətirib çıxardacaq onsuz o hədəfə. Amma sən o enerjini başda kirlətmə. Bu həm sevdiklərini sonradan, yəni mən düşünürəm ki, ən uğurlu insan istədiyi hər şey sahibdir, işə, partnerə, hər şeyə sahibdir. Amma ailə üzvləri ilə bir problemi varsa, bu məncə onu tam xoşbəxt hiss etdirmir. Bu problem necə çözülə bilər? O demək deyil ki, sən onlara görə özünü dəyişdirməlisən və s. yox. Sən hər zaman sevginin içində tutmalısan. O sevginin, necə deyək, sorğulamadan, sevginin dünyada var olduğuna və hər şeyi unutdura biləcək, hər şeyi aşa biləcək gücünə inanmalısan. O sənin yolunu dəstəkləyəcək və təmiz bir enerji ilə ilərləməyə səbəb olacaq və beləliklə ailə üzvlərlə bağların da zədələnsə belə təkrar sən onu düzəldə bilirsən. Mən elə düşünürəm. Bəzi şeyləri də zaten yaşayırsan, səhv edirsən ya da düz edirsən və o şəkildə görürsən. Bu, mən bir kitab oxumuşdum, Virginia Woolf'un. Bunu başqa bir, çox əvvəllər bir videoda da demişdim. Virginia Woolf'un bir kitabı var, kəndinə aid bir oda. Deyir ki, mən əslində yazar olmaq istəyirəm, amma yazar olmaq üçün
mənə bir yazmaq üçün məkan lazımdır, vaxtımı yazmağa sərf eləyim deyənə mən hansısa bir tutaq ki, 9-6 işində işləməməliyəm. Yəni mənə bir aylıq qaranti ödəmə lazımdır ki, mən bilim ki, mən artıq yaradıcılıqla özümü sərf edə bilərəm. Və belə bir situasiya olur ki, Virginia Woolf'un səhv etmirəmsə nənəsi, orada kitabın əvvəlində yazır ki, nənəsi vəfat edir və ondan yəni ömrünün son nənəsinin bütün qalan mülkiyyəti o qədər çox olur, miras çox olur ki, ona Virginia Woolf'un ömrünün sonuna qədər belə bütöv vermirlər hətta mirası. Bence o da gözəl bir şeydir. Deməli, Virginia Woolf'un həyatının sonuna qədər hər ay ona müəyyən qədər peni olaraq ödəniləcək və o da sanki belə bir şeydə durduğun yerdə sənə hər ay maddi yardım gəlir və əslində sən heç beynini də yormursan ki, birdən mənə bütün miras qalır və mən bunu çarçur edərəm. Çünki hər ay gəlir və sənin bunu çarçur etmək kimi bir şansın yox, tamamilə odaqlanıb yaradıcılığa və başlayır kitab yazmağa. Bu kitabı da tercih edir yazmağa qadın yazarlar haqqında. Qadın və o da kitabda da bildirir ki, hər bir qadının yaradıcılıqla məşğul olması üçün kəndinə aid bir odası olmalıdır. Yəni əslində nə demək istəyir? Bütün bu qarqaşadan, öfkə dolu həyatdan, siyasi, nə bilim, iqtisadi sorunlardan bağımsız onun bir güvəndə hiss etdirəcəyi ortam olmalıdır ki, normal yarada bilsin. Və başlayır bu başlığın altında araşdırır. Nə araşdırır? Gedir, səhv etmirəmsə, İngiltərədə məşhur kitabxanaların birində hətta bizim tanımadığımız çox qədimdən olan qadın yazarlara baxır. Onsuz da qadın yazarlar çox deyil, yəni bir baxır, onların kiçik əsərlərini inceləyir, romanlarını hafif oxuyur, inceləyir. Və təbii ki, tarixi gerçəkliklər var. Tutaq ki, Virginia Woolf'un dövründə kim məşhurdur? Tutaq ki, Jane Austen məşhurdur, düzdürmü? Məsələn, baxır, Jane Austen məşhurdur mənim dövrümdə. Və X adlı bir yazıcı var, qadın yazıcıdır. O da Jane Austen'dan eyni dövrdə yaşayıbdı və yaxud da atıram biraz əvvəl yaşayıbdı. Amma o məşhur deyil. Aha, gəl baxaq görək deyir, bu faktor nədir ki, Jane Austen məşhur olub. Jane Austen da səhv etmirəmsə, hətta öz kitablarını fərqli dillərdə yazıb, fərqli adla yazıb, dillərdə nə fərqli adla yazıb, səhv etmirəmsə, öz gerçək adıyla yox, sonra bilmirəm, bəlli olub deyəsən belə bir şey. Yəni zaten o vaxtlar qadağan idi axı qadınların bir şey yazması falan. Yəni bəyənilmirdi qadınların yazdığı əsərlər. Qadınlar hətta bir dizi izləmişdim. Kiçik məqalələr yazırdılar qəzetdə və ondan pul qazanmağa çalışırdılar. Adətən onlar da duşlanırdı ki, 100% bunu qadın, necə dillərə qadın sürür maşını 100%. O, 100% bu qadın yazdı bu məqaləni. Hə. Deməli, nə demək istəyirəm? Deməli, baxır, oxuyur və həmin o X yazıcı qadınla Jane Austen'i kıyaslamağa başlayır. Nə görür? Görür ki, Jane Austen də çətin dönəmdə yaşayıb da, hansı ki, o dönəmdə qadınlara yazar olmağa icazə verilmirdi. Ümumiyyətlə çox evdən çıxmağa, təhsil almağa və s. Eyni zamanda o X qadını da həmin dövrdə yazılıbdır, yəni yaşayıbdır. Sonra baxır bunların romanlarına və fərq edir ki, Jane Austen romanlarında heç bir şəkildə öfkeli cümlələr quraraq yaşadığı dönəmdən şikayət etmir. Sadəcə betimləmələrlə, məsələn, oturduğu otağı, nə bilim, qaranlıq otaqda oturub yazdığı bir masanı mı belə bir şey təsvir edir ki, yəni oturduğu mühit belədir. Əsla öfkə dolu, etiraz edici, niyə biz qadınlara icazə verilmir ki, biz gedək, çıxaq gedək, nə bilim, işləyək, biz gedək, belə cümlələr yazmadan, elə bil ki, bilən necə. Plus da gələcəkdə qadınların necə həyatın olmasını istəyirsə, onları arzu və istəkləri şəklində səpişdirir romana
qəşəng cümlələrlə heç bir etirazı, heç bir öfkə olmadan. Roman hansısa bir trajedik hekayə olsa belə, hansısa bir dram olsa belə bu şəkildə yazı dilinə sahibdir Jane Austen. İncəlir və bunu qürur verici yazır. X qadın yazıcı isə başlanğıcdan o qədər, yəni ona təbii ki qınanılmır ha. Sadəcə yəni deyir ki, başlanğıcdan birdən-birə baş qəhrəman, əsərin qəhrəmanının həyatı sanki qalır bir kənara. Hiss olunur ki, deyir, yazar olduğu dövrə çox öfkəlidir. Bunu çox əks etdirməyə başlayır. Arxa planda qalır sanki hekayə, arxa planda qalır gələcəyin dəyişdirmək istədiyin düşüncələrin, ideyaların, hansı ki, sən onu arxa plana atdıqca da öfkəni ön plana, öfkəli şikayətləri ön plana verdikcə heç kəs o dəyişikliyin necə gözəl ola biləcəyini, nələrə qadir olub, nə fərqlər yarada biləcəyini hiss edə bilmir. Demək, arxa planda qalır, gücü də azalmış olur. Amma sən öfkəni qoyub bir kənara, o ağlındakı o dəyişikliyi, inqilabı, o şeyi təsvir etməyə yönəlsən, bu hər şey üçün belədir. Ailədə də, işdə də, dünyada da, hətta çox təəssüf ki, bugün feminizm başlığı altında insanların bəzən düşmənçiliklə etdiyi duyğularda da, məsələn, çox yanlışdır. İstər siyasətdə də bir şeyin altında öfkə istifadə edirsənsə, o şey, əgər sən istəyirsənsə bu %100, yəni %90 insanlar tərəfindən beyninə dank etsin, sevilsin, qəbullənsin, ona öfkə qatmamalısan. Oranını düşürürsən. Ola bilər, öfkə dolu insanlar təbii ki, bir kütlə var ki, o da o cür düşünür, amma bu çox az bir oran olacaqdır. Və sən öfkə dolu zihinlərlə dəyişiklik edə bilməyəcəksən. Elə sənə o sevgi dolu, inam dolu zihinlər lazımdır. Və onları da kapmaq üçün özün, öz yaşam tərzində öfkəni, şikayəti uzaq tutmalısan, şikayət etməməlisən. Təcrübəni danışanda, negativ bir olayı danışsam belə, bunu betimləmək kimi danışmalısan, şikayət etməməlisən. Bu, mücadilə etdiyin ən kiçik proseslərdən tut, ən böyük proseslərə qədər məncə belədir. Məni o boyda kitabda ən çox etkiləyən bu olmuşdu, bu cümlə olmuşdu və həqiqətən də baxıram ki, çox yerdə özünü doğru şəkildə göstərir. Məsələn, bu günləri əslində qadın haqları daha üst səviyyədə hər kəs tərəfindən qəbul edilə bilərdi. Amma problem ondadır ki, qadın haqlarını savunan zamanda öfkəni qarşı tərəfə, kişi cinsinə yükləmək, nifrət hissi və s. bunları da yanında gətirirlər. Amma bunu bir cinsə yox, karakteristik bir betimləməklə etsən, tutaq ki, yəni ki, bu davranışlar yanlışdır. Amma yəni kişilərin, tutaq ki, atıramda falan şeyə, kişilərin, nə bilim, nəyinə son, belə bir şey desən, bu fikri heç vaxt sevilə bilməyəcək. Çünki bu dünya qadın və kişi birliktəliyində qurulubdur. Qadının dəyərli olması üçün kişi də bu fikirdə olmalıdır. Ona görə sən kişini itirirsən bu şeydə, elə bir yolda kişinin dəstəyini itirirsən. Niyə bunu edirsən? Öfkə qurma, öfkəli cümlə qurma, öfkəli ideologiya yaratma. Hər şeydə belədir, başqa siyasi şeylərdə də. Başqa o qədər var ki, tutaq ki, sağ partiya, sol partiya, bunlar bir-birlərinə qarşı bütün günü şeydədirlər. Yəni, öfkə yoxdursa, sənin fikirlərini daha açıq zehinlə, hətta zid zehinlər belə dinləməyə hazır olacaq. Sevgi dolu olmaq, sevginin dəyişiklik yarada biləcəyinə inanmaq lazımdır. Baxım eləyəndə üşəndiyin, sıxıldığın şey nədir? Və yaxud da baxım edəndə sıxılırsanmı? Baxım etmək zorundamı? Okey. Mən yenə də burada düşünürəm ki, baxım etmək deyəndə mən bunu ümumiyyətlə şeyi nəzərdə tutmayacağam artıq. Tutaq ki, kişisəl higien təmizləmə, hansı ki, duş almaq, təmiz qoxmaq və s. Bunlar məncə bizim artıq minimumlardır.
şeyler var ya, Ruslarda hal-hazırda trend var. Maksimum beklentilər, minimum beklentilər, onu çəkirlər, soruşur və sən deyirsən ki, mən minimum bazamdır, maksimum bazamdır. Bu məncə minimum bazadır. Hamı təmiz olmalıdır. Yəni özellikle mən qadında xoşum gəlir ki, gözəl qoxsun, təmiz olsun və ilk baxma nə gəlir, tutaq ki, nə gəlir burada? Gəl başlayaq aşağıdan. Birinci başlayaq, tutaq ki, makyaj, saç boyama, manikür, pedikür, tutaq ki, epilyasiya, lazer, sonra gecə yuxarı nə ola bilər? Ekstralar, tutaq ki, estetik proseslər, taxma kirpiklər və s. abarta da bilərsən, daha da çox da gedə bilər bu. Bu sənin tamamən kişisel ehtiyacına bağlıdır. Bu sənin özgüvənsiz olduğun da demək deyil və yaxud da özünü yaxşı hiss etmək üçün bunlara ehtiyacın var demək də deyil. Mən bunu tamamən qadının və biz bunlarda görürük, daha çox biz bu ekstravagant dəyişikliklər etmək istəyəni qadında görürük və qadının mən bunu hormonal dəyişim döngülərinə bağlayıram. Bu bir ay içində dəyişir, bir il içində də dəyişir, yaşdan yaşa da dəyişir. Sən qanda hormon dozaların bəlkə çox az bir dozda dəyişsə belə, bu sənin həyatına çox böyük təsir edir. Çünki sən hormonların beynini idarə edir, bilmirəm. Sistematik şəkildə idarə olunur. Və sən, mən özümdən götürürəm məsələn, mən obrazlar yaratmağı çox sevirəm. Yəni ki, mən obraz yaratmaq deyilən necə? Özümü fərqli hallarımı görməyi çox sevirəm. Elə vaxt olub ki, mən kirpik etmişəm, elə vaxt olub demişəm, bu nədir? Çox abartılıdır. Heç bir göz makyajı etmədən sadəcə tutaq ki, üz makyajı, ten makyajı. Elə vaxt olub ki, doğal saç rəngimi özləmişəm. Elə vaxt olub ki, yox, blond çox gözəldir, idealıdır. Və yaxud başqa nə deyə bilərik? Makyaj üçün də elə vaxt olur ki, sən istəyirsən ki, doğal dərin gözəlliyin görsün. Elə vaxt olur ki, makyaj ilə fərqli yatmasın. Bunlar hamısı karakterlə bağlıdır. Bu insan həyatına baxsan, sən görəcəksən ki, o peşəsində də daim axtarış içindədir, tutaq ki də. Və yaxud da ilgi alanlar da tez-tez dəyişə bilir. Ona görə də bunun baxım kriterleri tez dəyişir. Bir də var, stabilliyi sevən insanlar, daha çox rutin sevən insanlar, güvən duyğusunu oradan alan insanlar. Onlar da məsələn çox sadə bir gözəlliyi olar, heç bir dokunuş etməz. Amma o insanın digər həyat tərzinə baxsan, işi də sabitdir muhtemelen. Kestirə bilərsən muhtemelen sənə. Məsələn, Polina var. Mən Polinanı belə hafif biraz narahatçılığım falan olanda onun səhifəsinə baxanda çox belə güvəndə hiss edirəm, huzurda hiss edirəm. Çünki o insan uzun illərdir eyni tərzdədir. Çox gözəldir. Amma tərz eynidir. Yəni o demək deyil ki, sən hər dəfə baxım ilə fərqli şeylər etməlisən və baxımlı olmaq bu demək. Xeyr. O insan məsələn rutindən bəslənir və hər birimizin də müəyyən dövrlərdə, məsələn mən tutaq ki, dəyişiklik insanıyamsa, o rutinə də ehtiyacım olur. Rutin insana da dəyişikliyə ehtiyacı olur. Həmin dönəmlərdə zaten həyatımızdakı digər insanlardan bəslənirik biz onların enerjisindən. Mən də məsələn, bax, onun enerjisindən, amma mən özüm elə ola bilmərəm. Mən sıxılaram, mən muhtemelen. Mən bugün pink görünmək istəyirəm, pink makyaj etmək istəyirəm. Gələn səfər ümumiyyətlə Latino öz qara, siyah inci göz bəbəklərimlə, qara göz makyajı edib, hətta qara saçlarıma geri dönmək istəyə bilərəm. Zaqar alıb qaraşın olmaq istəyirəm. Mən bunu dəyişmək istəyirəm. Bu da mən başqa karakteristik bir insan olduğum üçün də. O demək deyil ki, digər qız baxımsızdır. Okay. Sadəcə nəyə diqqət edin? Kimsə sizi baxım edəndə və bundan zövq alanda zorbalayırsa, bunu ciddiyə almayın. Və ya bəzən deyirlər ki, mən hətta bunu bir dəfə yaşamışam. Burada deyildi, Eskişehirdə. Səhv etmirəmsə yenə Cumhuriyet bayramı ilə və s. qırmızı geyinmişdim və qırmızı dodaq boyası və qırmızı. Burada elədir.
önəmli türk bayramlarında qırmızı rəng geyinib hər kəs dışarı çıxır. Bir çingən ailə keçəndə hamısı deyir makyaj şeydir, onsuz da makyaj gözəldir də, onsuz da nəmlə belə eşitdirdi mənə. Məsələn, mən onda biri almadım. Çünki niyə görə? Bəzən insanlar bir şey çox istəyir, amma eləyə bilməyəndə sənə öfkələnir sən etdiyini düşün və səni ondan vazgeçir, sən də onun kimi olacaqsan deyə red flag'ını yoxlamaq istəyir ki, belə deyərəm bəlkə dəyişər, amma yox. Və yaxud da sən bəlkə doğal heç bir şey dokunuş etmədən qalmağı sevirsənsə, hətta buna şey də daxildir. Tutaq ki, bəzi insanlar epilyasiyon, tıraşlı falan bir şeylər etməyi istəmirlər. Hal-hazırda Avropada bu tendensiyadır. Buna da mən normal baxıram. Yəni, bəzi insanlara döngü şəklində olan şeylər saçma gəlir ki, məsələn, mən tıraş edirəm və bu yeni uzanır. Nə mənası? Və yaxud da saçımı boyuram, dip boyası gəlir və s. Nə mənası? Bəzi insanlara bu pis hissetdirir. Mənə isə əksinə. Mən hər saçımı boyayanda bir şey his var. Məsələn, hər 15 sentyabrda biz necə sevinirik, bir döngün başlanğıcı. Hər maaş aldığımız gün necə sevinirik. Mən hər saç dip boyası etdiyim ay o ayın yenilənməsi kimi gəlir. Axı mən elə düşünürəm ki, döngü bizim qədərimizdə, genetimizdə var da qadın olaraq. Döngülü şeyləri mən bəlkə də ona görə sevirəm. Bəlkə də qadınlar bakımı da ona görə sevir. Sürekli atıram, tutaq ki, qaşını alır. Sürekli saçını kəstirir. Sürekli manikür, dırnaq uzanır, düşün. Sən dırnaq uzadırsa, kəsirsən, kəsirsən, uzadırsa. Yəni bunlar məncə qadına döngüsünü hatırladan şeylərdir deyə məncə o tərəfdən doyurur və mən bunu o cür fark etmişəm və o cür sevmişəm. Mən belə düşünürəm, individualdır və enerjin əl verdiyi qədər, zamanın əl verdiyin qədər istəyirsənsə, təbii ki, et. Əgər bir şey səni üşəndirirsə də, demək ki, sənin ruhun o yöndə deyil, onu etmək zorunda deyilsən. Bir şey tendensiyalı olsa da, olmasa da fərqi yoxdur. Yeni bir şeylərə başlamaq niyə belə çətindir? Yeni bir şeylərə başlamaq niyə belə çətindir? Mən bu hissi çox yaşayıram. Mən son zamanlarda yeni bir şəhərdə, nə olsun ki, tutaq ki, mən 2 il Türkiyədə idim. Mən yenə də yeni bir şəhərə gəlib, yeni bir pilates salonuna gedirsənsə, yeni arkadaşlar edinirsən, hamısında insanın ürəyi sanki döyünür. Belə stres olursan. Aha, bu çətindirmi, çətin deyilmi? Bu da var. Yəni, tutaq ki, bəzən, tutaq ki, 23 yaşında, 22 yaşında olan səydə bundan qorxa bilərdi və əşinə gerek var. Tutaq ki, həyəcanlanmağa deyib, o pilatesə getməyə bilərdi və yaxud da yabancı dilli insanlarla tanış olacaq da, onların çevrəsində olacaq. Əşinə gerek var deyib, etməyə bilərdi. Doğrudur. 22 yaşındakı səydə bunu eləməlidir. Çünki sən, bax, belə düşünməliyəm mən, belə düşünməliyim məncə. Bəbə olanda, yıxılanda, dizini qanayanda, o dizi qanatmağı, qanını dayandırmağı, ağlamamağı falan səndən kimsə gözləyə bilər ümumiyyətlə, yox. Heç kəs gözləmir ki, o uşaq dursun yerindən, başlasın, adımlasın, çıxsın, geçsin, qanını belə sıxsın, ayağını düzəltsin, çıxsın. Heç kəs ondan gözləmir. Hamı çox normal qarşılayır ki, bu dəqiqə ana gedəcək, uşağın yarasını öpəcək, qanını siləcək və o uşağa əzizləyəcək, uşaq qalxacaq, özünü ağlamağı dayanacaq, yaxşı istəyəcək. Bunu gözləyirsən, düzdür? Bunu eyni şəkildə özündən də gözləməlisən. Sən 22 yaşında ilk dəfə yeni bir şeylərə başlayanda və yaxud 18 olsun və yaxud 16 fərqi yoxdur. Bu qorxuyla, yəni qorxu avtomatik gəlir. Yeni bir şeyə başlayırıq. Bilinçaltımız, beynimiz savaş durumuna keçir. Bu qorxuyla baş etməyə bilərsən. Necə ki, o uşaq baş etməməyi çox normaldır. Sən əslində bir tərəfdən də başarısız olmaqdan qorxursan, o da var. Ən böyük qorxu zaten məncə odur, elə başarısız olmaq ola bilər, kimisə sənə zərəri vura biləcək, qorxusu ola bilər, tutaq ki, yeni bir şey, yeni bir ortam, yeni bir insanlar və s.
bunları da ancaq yaşın artdıqca zaten özünün arxa fondakı sorun çözmə qabiliyyəti və güvənəcəksən, yəni onlar avtomatik artıq gedəcək. Yəni zaten sən özündən müəyyən yaşda bunu göstərməməyin normaldır. Yəni elə bilmirsən, okey. Sən başqa olaylar yaşayacaqsan. Məsələn, atıram. Məsələn, 17 yaşında mama sənə dedi ki, get IT kursuna başla. Sən belə ürəyin döyündü. Mən necə bacara bilmərəm, birdən boş-boşuna valideynlərim pul ödəyər. Orada mən necə davranırlar, mən sıfırdan gedirəm, hamısı böyük uşaqlar dönəminə belə dedin, getmədin, bir şəkildə söhbəti fırlatdın və vazgeçirdin ailəni. Ona da okey falan dedilər. Yaxşı, burada hansı qorxular nə oldu? Tutaq ki, insanlar səndən dalga geçə bilmədiyin üçün düzdür. Okey. Sonra bir də qorxu nə oldu? Tutaq ki, başarısız olaram, pullar batar. Okey. Getdin başqa bir həyat, yəni davam edən həyatında bir gün rəfiqən və yaxud da dostun gəldi, nə bilim, ortaq para qoyub nəsə bir şey edəcəkdiniz, alınmadı, başarısız oldun, amma dostun yenə də səni sevdi. Tutaq ki, başa düşdüm. Sonra və yaxud da getdin universitetdə, gördün ki, müəllim sual verəndə suala cavab verə bilməyən uşaqlar var, amma sən yenə də onları sevirsən, dostsan, aşağılanmırsan və yaxud da sənə qarşı onlar normaldır, tutaq ki. Və yaxud da əks. Tutaq ki, səni aşağıladılar falan, amma oldu, bitdi və gördün ki, heç nə olmadı ki, mənim yetenəyimə heç bir şey almadı. Bunları yaşayırsan, arxa fonda artıq sənin ola biləcək, yeni bir şey gələndə ola biləcək ehtimallara qarşı təcrübən var. Təcrübən aldığı üçün sən silahlanmış olursan və artıq yavaş-yavaş o yeni bir şey başlama qorxun azalacaq. Əgər indi çoxdursa zaten, məncə başlamamalısan demək ki. Sən başqa həyat alanlarında təcrübə edinib, zaten növbəti səfər o şans gələndə doğru zamanlama olacaq və sən artıq oradakı qorxularını tam üzləşməyə hazır olacaqsan. Belə düşünürəm. Həyatı planlamaq mı lazımdır, yoxsa axışına mı buraxmaq lazımdır? Elə hiss edirəm ki, axışına buraxsam, sanki hər şey birdən-birə tərs gedəcək. Okey. Məncə, mən sizə bir şey anlatacağım. Mənim həyatımın ən asan dönəmləri bilirsiniz nə vaxt ola bilər? Abituriyent vaxtı. Bəlkə də hamı deyəcək ki, indi nə danışırsan, biz orada zülm çəkirdik, nə qədər dərs oxuyurduq, nə qədər tutaq ki, yəni gecə-gündüz dərs oxuyurduq, imtahana hazırlaşırdıq, gələcəyimiz biri və s. Mənim üçün ən asas dönəm idi. Çünki mən həmişə maraqlı olan, oxuyan uşaq olmuşam. Amma məktəbdə mənim bu maraq duyğularım doyurulmayıb. Yəni mənə bilgilər xaotik şəkildə verilib və adətən işləmə həvəsi olmayan müəllimlərim olub, yəni bir neçə müəllim dışında. Və bu müəllimlər də, yəni mənim çox yaxşı müəllimlərim də olub məktəbdə, amma mənim üçün bəzi önəmli fənlər olub ki, o müəllimlər biraz belə yola verib də, yəni o fənləri və mən düşün, oxumaq, öyrənmək istəyirsən, amma zaten verilən sənə planlı deyil və yaxud da sənə əslində bunun geniş çaplı izahı verilsə, başa düşəcəksən, amma verilmir və s. Başa düşdün necə? Mən bunun qıtlığını yaşayan insan olmuşam. Ona görə də mən Araz kursuna yazılanda, 9-cu sinifdə dərshanə kimi gedirdi. İndi yoxsa düzdür Araz kursu. İndi məsələn Kaspi falan da biləm. Elə bil məni atdılar cənnətə. Niyə? Bu kursun, tutaq ki, sən abituriyent olmaq üçün indi getmirsən 9-dan 3 illik və yaxud da getmirsən ondan 2 illik bir proqram var, düzdürmü? Və bu proqramda səni hər il, hər ay, hər gün nə oxuyacağın bəllidir. Müəllim də bunu sənə verməlidir. Sən də əlində proqram olandan sonra, plan olandan sonra və biləndən sonra ki, bəli, bütün bu bilgilərə hazırlaşmaq 3 ilə sığır, o qədər insan, yəni bir tərəf, belirsizlik tərəfini doyur, söhbətə nə qalır sən burada icra eləməyin, başa düşürsən? Bundan sonra universitetə gedəndə yenə mən düşdüm o şeyə, bataqlığa, çünki yenə heç bir net mənbə yoxdur. Heç bir planlanmış tədris sistemi yoxdur. Nə qədər böyük çapda planlanmış kimi sayılsa da əslində elə deyil. Sənə sadəcə deyilir ki,
nə bilim 60 səhifəlik bir dərs. Yəni burada sənə lazım olan bir şey, sənə imtahanda sorulacaq heç nə bəlli deyil, heç nə. Və sən bilmirsən ki, ümumiyyətlə imtahan vaxtına qədər bunları oxuyub çatdırmaq mümkündürmü teorik olaraq? Bunu edən varmı? Başa düşdüm. Hamı nəsə bir qolu qıçı sınıq, qolu qıçı qırıq şəkildə bir şəkildə oxuyub gəlir, belə heç kəsə qoymurlar ki, özgüvənli olsun sanki. Bax, bu belə bir şey var. Amma abituriyent dönəmində o belirlilik mənə özgüvən vermişdi ki, niyə bacarmıram? Hər şey bellidir, netdir. Oxumaq qalıb, onu da eləyəcəm, bacaracam. Bax, bu insana çox yaxşı hiss etdirir. Planlı olmaq sənə bu güvən hissini verəcək. Okay? Ona görə yaxşı bir hissdir. Yəni, mən həyatımda ona görə də xoşbəxt olduğum, bəlkə də qayğısız olduğum dönəmlərdən biri olubdur ki, abituriyent olduğum vaxtlar. Sanki mənim üçün hər şey düşünülür və mən eyləmə keçirəm. Ona görə planlı olmaq, rutinli olmaq sənə bu cür bir hiss verəcək. Akışda olmaq nədir? Bəs sən əgər ancaq planlı olub akışda olmazsan nə olacaq da tutaq ki? Məsələn, mən özümdən örnək götürürəm. Abituriyent olduğum vaxtlarda mən ümumiyyətlə məsələn kimyadan, məktəbdən TQDK imtahanlı səviyyəsində baxsam, sıfır olaraq kursa başlamışdım. Və mənim çox sevdiyim bir kimya müəllimim oldu. Mənə elə bir sıfırdan kimya öyrətmiş kimi oldu. Və bu kimya müəlliməm həyat elə gətirdi ki, bu kursun prosesləri elə gətirdi ki, mənim müəlliməm əslində bir növ bizim uğrumuzda, yəni bizim qrupu tərk etməmək adına, bizi qrupu istədiyi üçün özünün şeyini göstərmək adına, tepkisini göstərmək adına kursu tərk etdi. Məncə çox böyük bir şeydir. Çünki mən başqa fənlərdə hər müəllimdən dərs ala bilərdim əslində, düşünürəm ki, çünki mən başqa fənlərdən heç sıfır deyildim. Yəni, amma kimya sanki mənə elə bil ki, bir dili öyrədilib də, elə bil düşün ki, sən sadəcə atamda, ispan dilində bilirsən və sənə birdən-birə gəlirlər, ingiliscə kimya keçirlər, başa düşdüm? Mənim üçün o cür çətin idi. Və şansdan da mənim müəlliməm çox üst səviyyədə bir müəllimə idi də, yəni necə deyim. Təbii ki, burada məndən yaşca böyük olan, tutaq ki, mən o aspektdə uzmanlaşmış insanları müqayisə etmək şeyi demək istəmirəm. Sadəcə baxanda insan artıq o insanların o enerjisindən də hiss edirsən ki, müəllimim çox kaliteli, çox savadlı idi və bəlkə də Azərbaycanda 2-3 elə kimya müəllimi var. Yəni, və çox şanslıyam ki, o mənim müəlliməm olmuşdu. Yəni, ona görə də, nəsə bu müəllim çıxanda mən elə bil ki, nə olsun kimyadır, hər şeydən həvəsimi mən etkiledi. Akışda olmasaydım, bir şəkildə qəbullənməsəydim, planlı həyatım olsa da mən başarını ısqalaya bilərdim. Buna da uyğunlaşdım, adaptə oldum. Düzdür, bir şəkildə sonradan müəllimini təkrar axtardım, tapdım, pes etmədim. Ondan mən kimya dərsini aldım, amma akışda da oldum. Tutaq ki, bax, həyatda denge məncə ona görə önəmlidir ki, bir şeylər sənin əlində olmayanda öfkələnib, əsəbləşib, hər şey mənə qarşıdır tepkisini verib, planını da itirməyəsən. Akışda olmaq ona görə də məncə lazımdır. Son zamanlarda isə, son illərdə isə mən daha çox akışda olmuşam. Çünki mən elə düşünürəm ki, hər kəsin həyatında yəqin ki, bu eralar təkrarlanır. Çox uzun müddət planlı olandan sonra yəqin ki, bir müddət akışda olma ihtiyacı yaranır. Yavaş hal-hazırda məndə planlı olma ilə akışda olmaq bir-birinə yaxınlaşır. Bu da yəqin ki, mənim 28 yaşımın gətirdiyi bir şeydir və buna da açığam. Yəni, nə olursa doğaldır, nə olursa olması gerəkəndir, bu cür düşünürəm ümumiyyətlə və ikisi də olmalıdır deyə düşünürəm. Yəni, sənin kontrolün dışında olan şeylərin altında yolunu itirməmək üçün akışda da olmalısan. Amma tamamən həyatı akışda da buraxa bilməzsən.
rasionallıqla sorğulamalısan və planda qurmalısan. Amma bu plan səni qəlibə salan bir plan olmamalıdır. Yenə sənin o mənəvi tərəfini dinləməlidir. Uyumlu tərəfi və axışda olmaq istəyən tərəfi dinləməlidir deyə düşünürəm. Məncə çox qəşəng video oldu. Elə dərhal bitən kimi editləyəcəm, sonra da paylaşacağım. İlk dəfədir belə bir şey davam mütləq edəcəm. Hətta mən düşünürəm ki, mənim üçün dəyərli olan dostlarım ola bilər və dəyərli olan insanlar ola bilər ki, təcrübələr mənə çox maraqlıdır. Bir neçə sual seçərək onlarla bərabər qarşılıqlı cavablamaq da məncə maraqlı olar. Bu seçdiyim suallar mənim özümün də bu tərz izlədiyim videolarda gördüyüm və xoşuma gələn, kəş mən də o YouTuberla bərabər orada olardım, bərabər danışardıq deyə dediyim sualları seçmişdim. Hansı ki, onun takipçiləri ona vermişdilər əslində, amma mən də danışmaq istəyirdim və bu sualları bu dəfə özüm seçdim. Gələcəkdə manifest edirəm ki, mənim takipçilərim, izləyicilərim tərəfindən mənə suallar verilsin və onları da mən cavablayım bərabər hətta dediyim kimi dostlarımla və arkadaşlarımla və dəyərli olan yaxınlarımla bərabər cavablayaq. Maraqlı girls talking, pillow talking, nə bilim, hər şey demək olar. Yəni bu tərz bir video olsun. Hələlik.